Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Milletvekili Gənirə Paşayevanın müalicəsi devam ettirilir. Bu barədə trendə milletvekilinin yaxınları deyib. Qeyd edilib ki, Gənirə Paşayevanın vəziyyəti orta stabil olarak kalır. Qeyd edək ki, milletvekili Gənirə Paşayeva bazar günü komaya düşüb. Gənirə Paşayeva mərkəzi klinik xəstəxanaya yerləşdirilib. Hazırda orada müalicəsi devam ettirilir. Deputatın dermandan komaya düşdüyü bildirilir. Allah şəfa versin.